Demək, baxırıq indi pivot table-ın analyze bölməsinə. Birinci hissə pivot table-dır. Pivot table name yaratdığım pivotun adıdır. Yəni, bura istədiyimiz adı qoya bilərik, heç bir forması yoxdur. Gəldik indi pivot table options-a. Pivot table options-ı aktiv eləmək üçün, yəni açmaq üçün, ya pivot table options bu hissəyə klikləyərəm, ya da pivotumun üzərində hər hansı bir hissədə sağ düymə, mənim burada belə bir seçimim var. Baxın, bu hissəyə klikləməklə eyni menunu aça bilərəm. Sağ düymə pivot table options. Pivot table options-ın ayrı-ayrılıqda 6 alt strukturu var ki, bunların hər birini indi baxacağıq. Başlayaraq pivot table options-ın layout və format hissəsindən. Baxın, mən indi pivotumun strukturunu dəyişəcəm. Bayaqları tətbiq etdiyim formaya salacağım. Ölkə, bir dənə də dil əlavə edək bu hissəyə. Gəlin belə eləyək. Pivotumuzun strukturunu yenidən quraq ki, janr olsun, ölkə olsun. Bu şəkildə bəs eləyər. Design menyusundan, report layoutdan tabla forma desəm və don't repeat desəm, baxın, bu formaya salmış ol. Baxın, bir məsələ var. Burada dedik ki, action bunların hər birinə aiddir. Və mənə lazımdır ki, bunu merge edim, birləşdirim bu xanaları. Yəni, standartda home menusuna daxil olub, merge center desəm, mənə icazə vermir ki, merge edim. Çünki pivot table üçün keçərli deyil bu merge. Onun üçün pivot table optionsda birinci seçim var burada. Merge and center with label. Ki, bu hissəyə bir check qoyub, OK klikləsəm, baxın, artıq bu action bölməsini merge elədi, adventure bölməsini merge elədi, animasiya, biografiya və digər lazımi bütün hissələri merge eləyib mənim qarşıma çıxarmış oldu. Ki, mən buradan dili də bu hissəyə göndərsəm, lazım olmasa, şimdi baxın, özü avtomatik merge elədi. Çünki bu üç, daha doğrusu, bu üç dildə olan üçün olar, Çində, belə deyək, çəkilliyinə görə Çin üçünə də aiddir. Ki, əgər mən pivot table optionsda həmin hissədən merge götürüb OK desəm, baxın, artıq bu hissədən merge olunmayacaq. Bu onun üçündür. Gəldi indi nəyə? Standart formaya qaytaraq, gəlin. Designla compact forma deyirəm. Yəni, bu bildiyimiz standart formadır. Baxın, burada, belə deyək, ölkələr, ikinci seçim ölkədir. Janrda müəyyən bir qədər aralıdadır. Baxın, bu hissə qədər, söhbət bu boşluqdan gedir. Həmin o boşluqları artırıb azalda bilərəm. Sağ düymə pivot table optionsda gördüyüm bu seçim hansı ki, həmin o boşluqlarımı tənzimləyir. Yəni, misal üçün, mən deyirəm ki, labelların bir-birindən bir yox, 10 boşluq qədər aralı olsun və OK deyəcəm. Baxın, həmin 10 boşluq qədər aralıda olmuş olacaq. Bu, onu tənzimləmək üçün. Gəldi indi nəyə? Növbəti seçim nədir? Mən dedim ki, bir neçə əməliyyata görə filtr elə bilərəm. Yəni, necə? Ölkəni çıxardım, janrın altına atdım filmin adı. Hər janrda olan filmlərimin adı burada göstərilir. Gəlin, bunu köhnə formaya qaytaraq. 1 deyək, susmaya görə burada 1 olur. Mənə lazımdır nə? Ölkəyə görə filtr vermək, rəngli və ya ağqara olmağı barədə filtr vermək, buraxılış yerinə görə filtr vermək lazımdır. Sonra dilinə görə filtr vermək lazımdır. Sonra nə edək? Misal üçün, gəlin belə edək. Ratinginə görə də bir filtr vermək lazımdır. Baxın, 5 göstərici üzrə mən filtr verə bilərəm. Ölkə, rating və digər göstəricilər. Standartda mən diqqətlə baxsam görərəm ki, filtrləri bura artırdıqca, filtrlər hansı formada düzüldür? Bir sütun boyunca aşağıya doğru düzüldür. Yəni, mən bunu artırsam, bu aşağıya doğru da gedəcək. Pivot table options'ın növbəti seçimi baxın. Filter areanın hansı formada görünüb görünməsidir. Baxın, ikinci seçimi seçsəm və OK desəm, bütün yox, bir sətir boyunca, baxın, düzüləcək. Yəni, mən növbət dəfə bir filtr əlavə eləsəm, bu bura yox. Artıq növbəti bu hissəyə düşmüş olacaq. İndi gəldik nəyə? Bu oldu nə? Filtrlərin areasını tənzimləmək. Yəni, sahəsində belə deyək. Pivot table options'dan bunu köhnə formaya qaytaraq. Sonra burada nə var? Burada belə bir seçim var. Deyir ki, belə deyək, filtr olunacaq hissədə bir sütun boyu neçə filtrləmə yerləşə bilər? 0. Ya, mən deyirəm ki, hamısını yerləşdir bir sütun boyu. Amma mən buradan bunu dəyişib, tutaq ki, 3 etsəm, deyəcəm ki, bir sütunda maksimum 3 filtr ola bilər. Yəni, 3 oldu, artıq növbətlərini yerləşdirəcək bu hissə.
6 oldu bu. 7 olsa 3, 3, birini də yerləşdirəcək bura. Yəni mən demişəm ki, maksimum 3 filtr ola bilər. Bu budur. Bunu tənzimləmək üçün. Aydındır? Geri qaytaraq. Bunda 0 deyək. Okey. Bu oldu belə. İndi gəlin filtrləri buradan geri qaytaraq. Burada bizə filtr lazım deyil artıq. İndi nə edəcəyik? Bu hissədən biraz silək. Okey. Analyze and Pivot Table optionsına layout format hissəsinə var belə bir seçim format. Deyir ki, xəta dəyərlərinin üçün görsənsin. Misal üçün, belə bir şey eləyək gəlin. Action filmlərinin hər hansı birində xəta yazaq. Elə 1911 kinosu. Burada axtarıram. Ctrl F və seçməyək. Ctrl F. Həmin kinonu axtardım. O rəqəm deyir. Biraz çətin tapacaq onu. Gəlin axtaraq. Həmin kinonun büdcəsində bir xəta yaradaq. Tutaq ki, 5 bölünsün 0. Belə bir xəta yaratdım. NA da yaza bilərəm. Bərabərdir NA. Fərqi yoxdur. Yəni, bizə lazım olan xətanın yaranmasıdır. Və pivot table-ımla analyze sağ düymə və refresh desəm, baxaram ki, baxın, həmin o ümumi nəticəm xəta olduğuna görə gəldi cəmi də mənə totalda xəta verdi. Pivot table-ımda olan xətalarımın hansı formada görünməyini tənzimləmək üçün sağ düymə optionsda, baxın, burada seçimim var. Nə istəsəm yazaram bura. Mən deyirəm ki, xətalarım yerinə ulduz görsənsin. Və okey dedim, baxın, bütün xətalarımın yerinə, burada bir xəta var. Hesabatlığımın maksimum dərəcədə daha yüksək səviyyədə təmin olunmasını tənzimləyir. Mən xəta yox, ulduz görünməyini istəyirəm. Yəni, hətta bunu boşluq belə eləyə bilərəm. Yəni, yenə deyirəm, mənim subyektiv fikrimdir. Sildim, boşluq yazdım, okey. Baxın, boş görsənəcək. Yəni, boşluq sıfırdır ona görə. Heç bir şey yazmasam, heç bir şey görsənməyəcək. Sildim. Baxın, boş görsəndi. Aydındır, bu bundan ötəridir. Sonra gəldik nəyə? Boş dəyərlərimin hansı formada görünməsini tənzimləyir. Boş dəyər nədir? Mən filmin adını çıxardım, ölkəni bu hissəyə göndərsəm. Baxın, misal üçün, bu nə idi? Macəra janrında və Avstraliyada istehsal olunan filmlərdir. Amma misal üçün, fantaziya janrında Avstraliyada istehsal olunan film olmadığına görə boş saxladı. Digər boşluqlar da eyni qayda ilə bu şəkildə. Hesabatında bu boşluqların hansı formada görünməyini tənzimləmək üçün burada belə bir seçimim var. Deyirəm ki, boşluqların yerinə 2 tire görsənsin. Okey. Baxın, bütün boşluqların yerinə həmin o orada yazdığım işarə görsənmiş olacaq. Yəni, istənilən tekst yaza bilərəm. Ürəyim nə istəyir o? Yazaram boş. Yəni, düzdür, boş o qədər də uğurlu bir nəticə deyil, amma yenə də. Yəni, məqsədim odur ki, istənilən yazını yazıldığını göstərmək. Aydındır? Adı üstündə for empty cells show. Boş kanallar üçün görünəcək. Gəldik nəyə? Biz dedik ki, pivot table insan səhvlərini aradan qaldırır. Yəni, standartda mən hər hansı bir xanada, boş bir xanada, böyük bir məlumat yazandan sonra məcburum ki, burada 2 dəfə klikləyim ki, mənim sütunumun eni məlumatın boyunca olmuş olsun. Amma pivotda elə deyil. Yəni, pivotda hər hansı bir məlumat göndərsəm, misal üçün, onların adı ən böyükləridir. Filmin adını bura istəyərsən, baxın, maksimum ölçüdə olmuş oldu. Ən böyük ölçüdə olmuş, o nədirsə onu göstərdi. Mənim pivot table optionsında layout format bölməsində 2 seçim var. Baxın, deyir autofit column width on update. Update-dən sonra kolumnların eni autofit elə. Update refresh deməkdir, yəni yenilədikcə. Çünki mən əgər buranı qısaltsam, çox qısa elədik, Ctrl Z ilə geri qaydaq. Baxın, qısaltdım. Yeni bir məlumat yükləyib update desəm, baxın, köhnə formasına qaytaracaq. Autofit edir. İstəmirəm ki, bu baş versin. Onun üçün gələk buradan çeki götürüm, okey deyim. Nə qədər böyütsəm də, qısaltsam da, nə qədər refresh desəm, həminki formada qalmış olacaq. Bunun üçün. Gəldi indi növbəti bölməyə. Geri qaytarırıq. Çalışaq ümumiyyətlə nə elədirsə geri qaytaraq. Baxın, özü avtomatik oldu. Sonra, misal üçün, hər hansı bir kinoları, hesabatımda kino şərtidir. Bu, savadsızda başqa hesabatlar olacaq. Yəni, kino deməyim sizi çaşdırmasın. Çünki ilkin öyrənənə deyilirsə ağılda qalır. Sadəcə bizdə kinodur. Misal üçün, hər hansı kinoları mən özüm üçün xüsusi olaraq formatlayıram. Deyirəm ki, bu mənə sonradan lazım olacaq. Belə bir formatlar tətbiq edim. Ölçüsünü də böyütdüm. Və analyze bölməsində refresh deyəndə baxıram ki, formatlar olduğu kimi qalıbdır.
Amma mən istəyirəm ki, hər dəfə update olunduqda formatlar da silinsin. Yəni köhnə formatına geri dönsün. Pivot Table Options-ın Layout format hissəsinə baxın. Burada belə bir seçim var. Update-dən sonra formatı qaytarır. Seçimi götürdüm. OK dedim. Baxın, yenə format tətbiq elədim. Böyütdüm. Yəni, faktiki format var, düzdür? Analyze, refresh deyən kimi köhnə formatına geri dönmüş olacaq. Pivot Table Options-ın Layout format hissəsi bu qədər.